Gidək. Gidək. Yorulmuşsan Zəfər? Yes. Biraz onda gəl bura. Çıx daşın üstünə. Gör əmi sənin nə sarı xalası. Bir ayağını buradan bazarsın. Bir ayağını da 5-10 bir tərəfinə qoy. İndi bax, o biri o bütün keçik olunma. Sən də gəl salat. Ayaq da dur, hələ ayaq qoydur, hələ oturma. Başımı, başıma çıxmış. Bir də. Qatar da. Keçik salat. Thank you.